Bakı Şəhri avtomaqistralında ağır yol nəqliyyat hadisəsi baş verib. AP-nin məlumatına görə, hadisə Müşfiqabad qəsəbəsi ərazisində qeydə alınıb. Belə ki, SAIPA və Opel markalı avtomobillər toqquşub, nəticədə 5 nəfər ölüb, 2 nəfər ağır xəsarət alıb. Hadisə yerinə Hüquq-muhafizə orqanlarının əməkdaşları cəlb olunub. Qeyd edək ki, ölənlər saypanın sürücüsü və sərnişənləri olub. Allah rəhmet eləsin.